Naxçıvan Muxtar Respublikasında daha bir sabiq məmur həbs edilib. Belə ki, Muxtar Respublikanın sabiq təhsil naziri Məmməd Qəribov saxlanılıb. Onun küllü miqdarda dövlət vəsaiti mənimsəmədə ittiham olunduğu bildirilir. Məlumat üçün deyək ki, Məmməd Qəribov 2016-cı ilin fevral ayında təhsil naziri təyin edilib. 2018-ci ilin iyul ayında vəzifədən çıxarılıb. Baş prokurorluğun mətbuat xidməti Naxçıvan Muxtar Respublikasının sabiq təhsil naziri Məmməd Qəribovun məhkəmənin qərarı ilə həbs edilməsini təsdiqləyib. Xatırladaq ki, Naxçıvanın sabiq daxili işlər naziri Əhməd Əhmədov da həbs edilib. Bakıdakı evlərindən birində istirahət edən Əhməd Əhmədov təxminən 10 gün öncə paytaxtda saxlanılaraq Naxçıvana aparılıb. Əhməd Əhmədov mənimsəmədə ittiham olunur və məhkəmənin qərarı ilə barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, Əhməd Əhmədov 2017-ci ildə tutduğu vəzifədən azad edilib. Turan Ədalət, Baku TV.